üçüncü nəfərin dünyaya gəlməsi təmtəraqla qarşılanıb. Belə ki, paytaxtın bir neçə ərazisində musiqili tədbirlər keçirilib. Səhər saatlarından etibarən tədbir iştirakçıları xüsusi rəqslərlə 10 milyon olmağımızı qeyd edir. Azərbaycanda yaşayıram və Azərbaycanlıyam. İstəyirəm ki, daha da çoxalaq və səsimiz dünyanın hər bir yerindən gəlsin. Mən çox sevinirəm. Bizim millətimiz artır. Azərbaycanlılar qoy daha da çox olsun. O uşağa da xoşbəxtlik arzu eləyirəm. Xoşbəxt olsun. O gün olsun ki, 20 milyon, 30 milyon ola. Allah Azərbaycanımıza can sağlığı versin. Bütün Azərbaycanı, elimizi, obamızı, Azərbaycan xalqını təbrik edirəm. Arzu eləyirəm ki, qoy o elimizə, obamıza, vətənimizə layiq övlad olsun. Allah prezidentimizin canı sağ eləsin ki, bax, hər şey gözəl, hər şey yaxşı. Azərbaycanımız inkişaf eləyir. Biz də bugün gəlmiş iştirak eləyir öz tələbələrlə, şagirdlərlə, uşaqlarımızla. Çox fərəhləndirici bir haldır. Yəni, sayımız artır, ruzlu bərəkətli olsun xalqımız. Vətənimizə Allah sülh əmin-amanlıq versin. Çox sevinirik, əlbəttə sayımız artır, xalqımızın sayı artır, Allaha şükür. Salam Zəhra xala. Söyləyim deyəsən bura gəldin, hə? Burda dəyirmançı göndərdi. Gəl səni mən suluyum. Come on.
Oh,